Salam, Xəbərmin YouTube kanalının daimi izləyiciləri. Hər birinizi salamlayıram. Kanala abunə olub, videoları bəyənməyi unutmayın. Bugün səhər saatlarında Bakıda yağan qısa müddətli yağış sədərək ticarət mərkəzində fəsadlar törədib. Referansaz xəbər verir ki, bu barədə sosial şəbəkələrdə görüntülər yayılıb. Ticarət mərkəzinin bəzi hissələrini yenidən su basıb. Belə ki, ticarət mərkəzindəki kanalizasiya xəttindən yağış suları daşaraq ticarət obyektlərinin qarşısına dolub.